Bakının Qaradağ rayonunun Qobustan qəsəbəsində yanacaq daşıyan avtomobildə baş verən yanğın söndürülüb. Bu barədə Qazetaza Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, bugün səhər saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə paytaxtın Qaradağ rayonu Qobustan qəsəbəsində yanacaq daşıyan avtomobilin yanması barədə məlumat daxil olub və dərhal əraziyə Nazirliyin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilasetmə Xidmətlərinin qüvvələri cəlb olunub. Həyata keçirilən təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğın söndürülüb. Hadisə nəticəsində ilkin məlumata əsasən bir nəfər həlak olub. Yanğının söndürülməsi ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin qüvvələr tərəfindən hadisə yerində müvafiq təhlükəsizlik tədbirləri görülüb.